Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bugün sizə bütün əşyaları ilə satılan iki otaqlı həyət evi çəkib təqdim edirəm. Çəkişə başladıq qonaq otağından. Nə əşya görsə qalır. Evimiz 4 daş kürsülüdür. İndi həyətini də sizə göstərəcəm. Evimiz kombi sistemi ilə qızdırılır. Bu həyətidir. İndi çıxıb çöldən də göstərəcəm. Qoşadaş. Yerləşim yeri Xırdalan şəhərində icra hakimiyyətinin tam yaxınlığında. Marşruta 100 metr məsafə. Çıxdın 100 metrindən məsafədir. Hər istəsən get. Burada hardasa 1 metr yer var qonşunun arası. Bütün pəncərələr dəmir barmaqları vurulub. Ev sahibi özünə olan aid olan əşyaları götürüb çıxır. Bu da ki, gördüyünüz kimi kondisioner qədər var. Evimizin mətbəxi, soyuducusudur, paltar yanıdır. Tam əşyalı. Sənəd evin kupçasıdır. Eskizini çək. Ver BT-yə kupçamı da götür. Evin də kupçasını götür. Bütün aksesuarı var. Yaşayışlı evdir gördüyünüz kimi. Çıxan çölə. Buradakı evimizin həyəti. Rahat maşın girən həyəti var. Bax burada da belə bir yeri var. Qızılgül toludur. Burada üzüm tənəyidir. Bax bu da bizim evimiz. Bax, bu da bizim evimiz. Qoşadaş, altı zirzəmi kombi ilə qızdırılır. Kim alsa Allah xeyir versin. Qiymət 76 min manatdır.